Bax, yazam sən zalan yaşıla. Onu deyirəm, yaz bunu yaddaşıla. Sən deyirəm, yaz bunu yaddaşıla. Külümü qoyum sənə taxta başıla. Kimə deyirsən? Sənə deyirəm. Mənə deyirsən? Sənə deyirəm. Deyən sənə indi burada yorucuyam. Vırmağa qalsam, mən özüm vuracaqam. Arıq başla, sənə bir kəllə qoyacaqam. Mədə bağır sağıma qədər dağıdır. Soluma qədər, sağıma qədər dağıdır. Abi sənlə dərdi sərimi görəndə, fikirləşib mən xəyala gedəndə, qorxuram bu video düşərtirəndə. Nağara cıla, nağara cıla. İnsan ola günən təşərat olmasan, ciddi ola günən zarafat olmasan, tirin barədə narahat olmasan, uzat mənə əllər vey, mən çıxım əllərindən. Al, bir gün əllə qalır, gəncə əllə. Atıldam ha. Kabrapski deyirəm də. Göydə olanı qulduza oxşadırsın. Göyərtiliyi yarpıza oxşadırsın. Məşümdən insan qıza oxşadırsın. Bu nə qaradır, düşmüşəm Allah. Mən axı sənlə nə cür deyim meyxana? Elə deyərəm səni qoyaram yana-yana. Duxun çatır indi dinən meyxana. Nişan üzüyü gərəyi barmağa görsün. Məndən sonra deyənə qurbağa görsün. Mən deyirsən, mən deyirsən.